Məhşər günü möminləri aylayan dərmanəli. Leyli nahar gözləyirəm yolları, qədəmləri qədasıyam, yorulur Qurban Əli. Təşəndə mərhəm üstünə qeyd ilə Seyfullahı sən. La şərik bir Allahın dəxsiyyəlullahı sən. Ölərdin ağa gəlməhə olmasan billahı sən. Əşdə mələhlər söylədi, şani nə hesab, Əli. Səhər səndən nam istərdi, keçdin vəqarı dəvədən, keçdin əmbərdən əli. İşarə elədi şəhadət parmağın, ey mövla, o məhbub yad eylədi, 90 min batman qulağa, xeydədən əli, 90 min zəbrə ayrıqı qoydun səndən.